Biləcəri qəsəbəsi Yəhya Hüseynov küçəsində yaşayan sakinlər zibil qutularının piyada səksinin üzərinə qoyulmasından şikayətçidir. Artıq bir müddətdir yaranan bu vəziyyət səbəbindən sakinlər yolu keçməkdə əziyyət çəkirlər. Onların istəyi qutuların köhnə yerinə qaytarılmasıdır. Tullantı qabları düz piyada səksinin kənarına qoyulub, eyni zamanda bu yolda avtomobillər sürətlə hərəkət edir. Biləcəri qəsəbəsi Yəhya Hüseynov küçəsində yaşayan sakinləri də narahat edən elə bu məsələdir. Onlar bildirirlər ki, tullantı qablarının düz avtomobil yolunun kənarında olması gündəlik olaraq evlərdən çıxan sakinlərin probleminə səbəb olur. Problem nədən ibarətdir? Bax elə biz də bu sualı sakinlərlə bir yerdə araşdırırıq. Sakinlərin əsas şikayəti odur ki, qutuların avtomobil yolunda olması hər an təhlükə yaradır. Tullantılardan ətrafa yayılan pis qoxu isə daha bir problemdir. Külək olanda bütün hər şeyi gətirib pəncərəyə yapışdırır. İyi bir tərəfdən. Bax, narahatçılığımız bundandır. Əvvəl yeri başqa yer olub, sonradan bura köçüb də? Bəli, başqa yer olub. Elə inanırsınız ki, o zibilxanaları qoydular ora. Bilmirik ki, səbəb nədir. Biz istəyirik ki, yəni ki, öz köhnə yerinə şey eləsinlər, qoysunlar onu. Ha. Çünki baxmayın, balaca uşaqlar da götürür, aparır, atır. Ancaq belə içində maşın yolunu keçə bilmirlər axı uşaqlar. Məktəbə gedəndə burada belə yolu kesib sonra belə gedirməliyik. Zibil yolun ortasına düşür deyə kesmək olmur. Həm də ki, buradan belə gedəndə çox iyi gəlir zibillərdən. Problemlə bağlı Binəqədi rayon Mənzil Kommunal Təsərrüfat Birliyinə müraciət etdik. Dedilər ki, zibil qutuları bundan əvvəl binaların arasında olub. Tullantı daşıyan avtomobillər əraziyə daxil ola bilmədiyindən yeri dəyişdirilib. Qutuların qoyulması üçün əlverişli yer müəyyən olunan kimi məsələ həll ediləcək. Əhməd Məmmədov, Rahil Bəhluzadə, ATV Xəbər.